Qıraram bu dəqiqə caynaqlarıvı, gözümə soxma bu barmaqlarıvı. Qıraram bu dağa caynaqlarıvı, gözümə soxma bu barmaqlarıvı. Qıraram bu dağa caynaqlarıvı, gözümə soxmayın barmaqlarıvı. Soxmayın gözümə barmaqlarıvı. Sözü sən də həqiqətən düdün. Mənlə yaman bədahətən dedim. Romaniya gəlib vətən vətən düdün. Erməni yalıbdı torpaqlarıvı, Erməni yalıbdı torpaqlarıvı. Erməni torpaq edir viranə, sən isə qaldın ona biganə. Xaloğlu sənlik deyil meyxanə. Get oynat evdə oyuncaqlarını, get oynat evdə oyuncaqlarını. Bu sənətdə çox nəhəngi görmüsən, bəlkə də sənən zirəngi görmüsən. Zeynaldı köhnə tüfəngi görmüsən, qorursan nə bağırsaqlar oy, qorursan nə Deyəndə sözümü mənə tən də ginən. Kim yaxşı söz dedi, əhsən də ginən. Tutulubdu qafiyə də ginən. Dur ayağa çox yemə dırnaqlarıvı. Dur ayağa çox yemə dırnaqlarıvı. Qıraram bu dağa Barmaqlarıvı. Qıraram bu dəqiqə. Olub dursan bal, yenə də toyda dəyişdi əhval. Bunların neyinlə deyim Zeynal? Yığışdır sən tağa sarsaqları və yığışdır sən tağa sarsaqları və Qıraram erməni yalcaqlarını. Özünü sənətdə qaymaq sayma, vapşe sən gəl özünü ortaq sayma. Sən özünü sənətdə bir dağ sayma, sən özünü sənətdə bir dağ sayma. Sözümlə tərpədərəm dağları, sözümlə tərpədərəm. Sən özün bunlar kimi atqız idin. Səni mən çeynəmişəm, saqqız idin. Ay Pərviz, o vaxt yaxşı qarpız idin. Yeyibdi dana dişilər tağlarıvı. Yeyibdi dana dişilər tağlarıvı. Mən ölüm çox yemə dırnaqlarıvı. Növbəmi kəsir bu cür səbəb gəlib. Azərin təb gəlibdir, tələb gəlib. Azərin beyninə bir əsəb gəlib. Zeynal qola bu yaltaqlarıvı, Zeynal qola bu yaltaqlarıvı. Bu dağa qıraram barmaq. Elə bilmə səni mən aldadaram, səni meymun kimi mən oynadaram. Qarpız kimi başını patladaram, aparar qarpız kimi başını çatladaram. Apararsan sonra çatdaqlarıvı, apararsan sonra çatdaqlarıvı. Qohumun söylə ginən, yadın dinən, qarpızı kəsmisən dadın dinən. O yaltağı deyincə adın dinən. Partladım bağda balqabaqlarını, partladım bağda balqabaqlarını. Meyxana deməyə gözəl məqamdır ki, məclis də tam düzəlib tamamdır ki, bu Rüfət Pərviz alçaq adamdır ki, bu Rüfət o da alçaq adamdır ki, oğlayıb meçiddə başmaqları, oğlayıb meçiddə başmaqları. Bunları meyxana ilə qədlələrəm, tutaram bunları uşaq tək bələrəm. Ay Pərviz, səni tutaram, sirkələrəm. Tökərəm mən yerə yarpaqlarıvı, tökərəm mən yerə yarpaqlarıvı. Bu Leyla birisi də Məcnun olub, əsasdır bu da buna uyğun olub. Eşitdim Ayəl Əkbər oğlun olub, pişirsin əmmi quymaqlarını, pişiribdir əmi quymaqlarını. Elşənə deməyə vermərəm imkan, sözümüzdə olmayıbdır nöqsan. Nə deyirsən özümə oğlan oğlan, sayaram içərdə dustaqlarıvı, sayaram içərdə dustaqlarıvı. Kimin medalla təltif eləyirsən, sən söz deməyimi təklif eləyirsən. Sən indi özünü tərif eləyirsən. Salaram yadva ötən çağlarıvı, salaram yadva ötən çağlarıvı. Mən ölüm çox yemə dırnaqlarıvı. Görsən bunları tələsir gedir, bu Azərin əsəbi əsir gedir. Elşən yenə də növbə kəsir gedir. Küləklə dağdım gül bağlarımı, küləklə dağdım gül Ay bağlarımı. Rüfət, sən bizi tərlədəcəksən, hərdən bir özümü də tərlədəcəksən. Oğluma nə cür kömək edəcəksən? Mən göndərirəm ərzaqlarını, göndərirəm sənin ərzaqlarını. Bunlar da sənətdə şairdir təzə, istəməzdim danışım burada məzə. Sən də indi çıxmısan üzə, danışım 12 il qabaqlarını, danışım 12 il qabaqlarını. Lazım olsa qafiyə şən tutaram, istəsəm bu dağa şəxsən tutaram, istəsəm bu dağa şəxsən tutaram. Səni dənləşdirərəm, mən tutaram, vuraram qənə düvə sancaqlarını, vuraram qənə. Sevirəm mən sözündəki tazəni, sevirəm mən sözündəki tazəni. Çıxarım ortalıqda cənazəni. Zeynal versən mənə icazəni, yolaram balaqaşqal dağlarını, yolaram balaqaşqal dağlarını. Sən nahaq sözü, nə deyər böyüyünə bu uşaq sözü? Bu qafiyəyə düşmür qabaq sözü. Sən özbə saxla fırıldaqlarını, sən özbə saxla fırıldaqlarını. Mən ölüm çox yemə dırnaqlarını. Oturub sən özün üçün kef tutursan. Birini Ey eyləmisən məhv tutursan, utanmırsan uşaqda səhv çıxırsan. Tutquyla qafiyə oynaqları, tutquyla qafiyə oynaqları. Ay Rüfət, neyin axı gileyliyey? Ay Rüfət, niyə görə biz gileyliyey? Ay Rüfət, niyə görə biz gileyliyey? Mənə ver budaq, onu gül eyliyey. Edirsən kişi kimi dava eyliyey. Nə atırsan mənə çırmaqları və? Nə atırsan mənə çırmaqları və? Bunları burada vuran lazımdır. Yəqin ki ayağa duran lazımdır. Girir 30 duran lazımdır. Başa salcınan bu qorxaqları, başa salcınan bu qorxaqları. Təbin nə gəlibdi oynaq demisən. Olmusan sən mənə ortaq demisən. Ay Rüfət, hər dəfə lağlaq demisən. Görmüşəm sənin yığıncaqları, görmüşəm sənin. Əgər ki meyxananı halla deyim, bu gecə romanı da əhvalla deyim, mən bəlkə bu qara qartalla deyim. Mən ölüm rədd elə doydaqları, mən ölüm rədd elə doydaqları. Qalıb bekar yemə barmaqları. Qurd yeyib içərdən saplaqları. Sağ ol, çox sağ ol Rüfət, diqqətinə görə Allah canını sağ olasın.